Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Sən çağırdın bizləri, açdın yatan gözləri, müntəzirdir əmrinə oğulların, qızların. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Işıqlandı şərqələr, yəqin oldu bəlkələr, ədalətin haqqəli, rəzalətin silkələr. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. İndi kəsir ağlımız, ağrıların ağrımız, əsli soydular səni, qoy sökülsün bağrımız. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Biz ölərik dönməlik, alışmışıq sönməlik, hər qarışın yolunda can verərik dinməlik. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Ey ana vətən, ey ana vətən, haq yolunda durmuşuq bu baş bu bədən. Bismillahirrahmanirrahim. Dünyaya heç nə səbəbsiz gəlmir. Hər şeyin gəlməsinin səbəbi var. Kainatı xəlq eləyən Xaliqimiz insanı yaradıb ki, özünü tanıtdırsın və insanı əşrəfi kainat qərar verib. Bizə babalardan belə gəlib, çatıb. İnsanlar cürbəcürdür. Alimlər olur, şairlər olur, musiqiçilər var, din xadimləri var. Bunların içindən mən istəyirəm ki, şair haqqında və şairlik haqqında, şeir haqqında biraz sizə danışam və sizinlə dərdimi bölüşəm, düşündüklərimi sizə çatdıram. Deyirlər ki, şair söz ağacıdır. Şair söz ağacıdırsa, onun kökü göylərdədir. Çünki şeir, söz doğrudan da elə bir qüdrətdir ki, Allahın elə bir vergisidir bəşəriyyətə. Beyin, ürək, ürəyin vəhdətindən o kəlama çevrilir, hikmətə çevrilir. Elə bil ki, söz şair bir dalğıcdır. Mənəviyyat dəryasında üzüb gedib onun ən dərinliklərinə baş vuraraq oradakı gövhəri çıxardıb insanlara təqdim eləməlidir. O dalğıc, o qəvvas o qədər üzə bilməsə, o şairlik rütbəsinə çata bilməz. Şairin ruhu mən deyərdim ki, bəlkə də hər gecə meyraz eləyib qayıdır. Şair çox qəribə varlıqdır. Bəzən dünyaya sığmır. Bəzən dünyanı ovucunda tutub baxır ona. Bəzən dünya şairin körpəsidir. Bəzən dünya onun anasına çevrilir. O baxır onun ovqatına. Şair sözü yandırmasa gər onda təm olmaz. Odsuz mum alışmaz, dəxi əlbəttə şəm olmaz. Övladı bəşər salmasa şeytanlığa meyli, şair qələmindən süzülən böylə qəm olmaz.
dillərlə ürəklər nə qədər olmasa həmrəng, nasir sözü zildən deyəcək, onda dəm olmaz. Mən istəyirəm öz duyğularımı, sözə çevrilən duyğularımı sizlə bölüşəm. Və burada mənim poeziyamda, mənim yazdığım şeylərdə, Allahın mənə ilham elədiyi o hikmətlərdə, sözlərdə deyim, o şeir, sözlərin vəhdətindən yaranmış şeirlərdə mənim ürək çırpıntılarım, mənim hisslərim, mənim bəşəriyyəti olan sözümdir. Bəşəriyyət, dünya çox böyükdür, lakin dünya kainatda zərrədən də kiçikdir. Dünya, qoy sizi aldatmasın, dünya bir qonaq evidir, biz müvəqqəti burada sakinik. Bu, eralar göz qırpımı olan yerdə insan ömrü nədir ki? Ruhun, cismin müvəqqəti, vəhdəti olan bu dünya evində, bu qısa ömürdə, vallah, hər andan elə istifadə eləmək lazımdır ki, qoy o nümunəvi olsun. Qoy bizi yaradan Xaliq sevinsin. Mən söz ağacıyam, köküm göylərdə. Bezikmə sözümdən için göynəsə. Meynə tək əyilmə bərkə düşəndə, əylən insanlar düzəlmirləsə. Mən Adəmin oğluna, yəni bu bəşəriyyətə yazdığım bir şeiri də istəyirəm, səsləndirəm sizə. Aldanma, bu dünya kimsəyə qalmır. Varsan mı, yoxsan mı, vecini almır. Anan tək yaş töküb saçını yolmur. Yolmur, Adəmin oğlu. Gələn naşı gəlir, gedəni dolmur. Udur milyon milyon bədəni dolmur. Bu acgöz dünyanın gödəni dolmur, dolmur, Adəmin oğlu. Dövranın nəbzi ilə qurulmaq olmur. Zamanın selindən qırılmaq olmur. Bir yana çəkilib durulmaq olmur. Şərbətlə bir tamda olurmu zəhər? Olmur, vallah ki, olmur. Olmur, Adəmin oğlu. Dünya səni tutan deyil. Nə tutmusan bu dünyadan? Dünya səni tutan deyil. Nə verərsə əvəz istər. Nə anan, nə atan deyil. Pusqudadır başaq kimi. Biçər ömrü başaq kimi. Yatırar bir uşaq kimi, gözün qırpıb yatan deyil. Buradan sökür, buradan sökür, oradan qalxır. Batanlara gülüb baxır, birdir ona əzəl, axır. Özü heç vaxt batan deyil. Udur bizi gilə-gilə, ömr istəmə bir gün belə. Yox deyərək gülə-gülə, bir an belə satan deyil. İnsan ömrü. Ruhla cismin vəhdəti, özü də müvəqqəti vəhdəti. Azad ruhun can evində, azad ruhun can evində müthiş cəza müddəti. Ruh dostlarıma məktub yazmışam. Bəzən şair dünyadan küsür, inciyir və getmək istəyir gəldiyi yerə. Mən yazmışam şeirimdə, qəribəm mən bu qürbətdə. Getdim gəldiyim yerə. Yəni, hamımız gəldiyimiz yerə gedəcəyik. Və orada yəqin ki, bizə hər şeyin hesabatı sorulacaq. Ona görə burada yaxşı yaşayaq ki, orada disinlərə hesabat lazım deyil. Hər şey burada keç. Biz ruhların da cavabdeh yeri var. Ruh dostlarıma yenə bir can olub ruhun məskəni, bir dünya yuxusu görürəm, nədir? Mənim ruh dostlarım, oyadın məni, yanında cəhənnəm bir bəhanədir. Yenə yol ölçürəm bir can içində, bir canın təkindən ucuna kimi. Sanki yol azmışam duman içində, yolum ayağımdan saçıma kimi. Bu ruh yuxusunun yozumu bəlli, bu dünya yuxusu bir göz qırpımı. Əvvəli havalı, sonu əcəlli, bir ruh həyəcanı, bir can çırpımı. Hanı təmənnasız ruhlar aləmi? Hanı nəhayətsiz, hədsiz intiha, çağır qulağım batana kimi, ayılsam yatmağa qoymayın daha.
Hələ ömür günün gün doğarından içində qıvrılan min sualım var. Duyğular selinin sərt axarında kiçik qələm çəpim, varaq salım var. Bu sel kötükləri alıb ağzına, sevincək atılıb düşür çırpılar. Vallah nə kötüklük gəlir ağlıma, nə çırpı olmağı hövsələm çatar. Arzum bir aləmə çağırır məni, yolum öz içimdən keçən bir cığır. Qovmaq üçün içində artan gecəni qəlbimdən bir daha məşğul. Masamın üstündə qələm dil açır, varaq sinəsini verir qabağa. İlhamın ardınca qələm yol açır, gecəni xalı tək sərir ayağa. İlhamlı gecələr əsl xalıdır, yuxu ilməsini gözümdən çəkər. Ömrüm insanların hal almalıdır, şərin ilgəyini sökərsəklər. Şeytan çünki əlində ilgəy kəməndi var, atır, çəkir. Bu xalı dünyada nələr var, nələr? Bir üzdən göyərdir, bir üzdən kəsir. Nəfsindən asılıb müdhiş kölgələr, gəlir ətürpədən kəndirin səsi. Bu dünya zamanın bir qonaq evi. Gedəni dönməyir bu evə bir də. Qısa ömürləri talayan divin başı göylərdədir, ayağı yerdə. Zamanın zülmətdə çaldığı çarmıx izləyir hamını üzdə daldada. İlgəyi beşikdən asılan çıx-çıx istəyir uşaq təkviz aldığı. Bu dünya quyunun kəndiri kəsik, itirən tapmayır ucunu bir də. İllərlə yol gedir işığın səsi, bu dipsiz quyunun dibi göylərdə. Əllər ki boy verməz, ərşinə çatmaz, hamı ip axtarır bu həndəvərdə. Çırpınan gözlər var, uyumaz, yatmaz, yandım, yandım deyə daim səfərdə. Səsi ətürpədir, səsi can üzür, onun üçün bir rəngdə xeyir də, şər də. Tək gözlü qapısı, divin tək gözü, o bir gözlə baxır mərdə. Dünyanın görünməz yerləri varmış, üstü naxış-naxış bəzəkli pərdə. Dünya başdan başa dar quyularmış, işığın işığı kəsdiyi yerdə. Çəkirik, hələ ki bir-birimizi, biz onu yaxşıya, o bizi pisə. Axtarır ömürdə boş yerimizi. Çoxunu zülmətdə söktürür dizə. Kimə bir ömürdür, kimə bir hovur. Səadət dalınca hamı səfərdə. Qabaqdan çağırır, arxadan qovur. Bir də ayrılırsan açıldı pərdə. Dünyaya bir dəfə gəlir gedirsən, bu da bir səyahət, bu da bir gəliş. Hardan başlayırsan, oradan bitirsən. Bir üzü tənəzzül, bir dirçəliş. Çox belə mətləbdən düşüb uzağa, qələmlə varağı hey aldatmışam. Yenə düşdüm mətləbdən uzağa. Çox hardan başladım, ömür günün gün doğarından. Çox belə mətləbdən düşüb uzağa, qələmlə varağı hey aldatmışam. Bir gecə yuxumu büküb varağa, səhər açılınca çölə atmışam. Zaman olub mənim üçün qara don biçib, mən qara köynəkdə, dəmir barmaqlılar arxasında. Zindanda yatmayan şair deyirlər, şair deyil. Amma dünya özü elə şairə bir zindandır əslində. Çünki şair anadan müxalif doğulur. Kimə? İdarə edənlərə və ədalətsiz idarə edənlərə. Əgər belə deyilsə, o saray şairi deyirlər belənsilərə. O şahla şair əgər olarsa ortaq, belə deyiblər, biri qurumsaqdır, o biri yaltaq. Zamanı əynimə qara don biçir, bəxtimin üzünə qara çəkildi. Yenə ömür yolum qaradan keçir, ay Allah, bu rənglər hara çəkildi. Əzəldən dönüktür bəşərin üzü, kör qoyur özünə ağlayan gözü. Nə eləyir bu qədər torpağı, tozu, doğuldu, törədi, qora çəkildi. Yaman üşüyürəm dünyaya bax. O bir dəyirman deyil, mən də çax-çaxı. Çorluyur hər gələn beş arşın ağı. Ruhlar hardan gəldi, o da çəkin. İnsan ürəyi də sanki daxıldır. Açdım o daxılı, ağrı dağıldı.
dövrəmə nə qədər cığız yığıldı, aqillər, nəhənglər hara çəkildi. Qanqallar fəth edib düzəni dağı. Palıd meşələri çaqqal yığmalı. Bəxti at üstədir uzun qulağın. Aslanlar, pələnglər hara çəkildi. O qədər güclənib məkrin qolları. İnləyir zorundan haqqın qulları. Hanı o paçlığın karvan yolları? O yollar, o zənglər hara çəkildi? Bu sənin yazın mı, ya mənim suçum? Bugün qara rəngə çatmayır gücüm. Ya Rəb, mələk göndər yanına uçur. Yoxsa mələklər də dara çəkildi. Məhəbbəti ki, sevmişəm, mən belə görmüşəm. Arifanə məhəbbət, aşıvanə məhəbbət, bir də şairanə. Yaracaq zülməti bu nurla dolu nar qələm, yuxusuz gözlərimə hər gecə həmkar qələm. İçi mədh ilə dolu saxta qələmlər bilsin, qılacaq mədhevini tənə ilə xar qələm. Onu gördüm, vəfalıdır cəfada dostlardan. Olubdu məhbəs içində mənə bir yar qələm. Gələ qəm ləşkəri oldur qılıcım qalxanım. Mənə həm sazi nəkisadır, həm tar qələm. Eyləyir seyir bizi yar, yatıbdır aləm. Mənə odlar dəlincində olub avar qələm. Kimə qarğa, kiminə oldu səməndər lələyi. Bir qəm o millət oyaq, bir mən o bidar qələm. Bilin, ey haqqı dananlar, nə qədər nasir var, olacaq haqq evinin səmtinə zəbbar qələm. Bugün yenə cinatına minmişəm. Bugün yenə əsəblərim gərilmiş, bugün yenə cinatına minmişəm. İçimdəki qəzəb divi dirilmiş, bugün yenə göydən yerə inmişəm. Durub gəlib gedənlərin içində, ruh gəzirən bədənlərin içində. Başın yemiş gödənlərin içində içim-içim yana-yana. Şeytan gülür əlində də kəməndi, hökümranlar yenə həməndi. Gəl başa sal bu rəiyyət həpəndi, məqlub olan bir sərvərə dönmüş. Bu bazarda söz satılır min cürə. Bu dabbağda üz satılır min cürə. Əyri əldən düz satılır min cürə. Demə 40 il günaha qeyrətmiş. Məkirlər bu dünyanı qamarmış. Alçaqlara dünya necə hamarmış. Bir çarmıqdan nə qədər qan damarmış. Bəlkə elə çarmıqdakı mənmişəm. Bugün yenə göydən yerə inmişəm. Dərkədən, dəryayı qəmdən qeyri ümman istəməz. Dərdi dərman eyləyən bir özgə dərman istəməz. Vəslə yetmək üçün gərək aşıq qıla canın fəda. Bir dəfə canın verən kəs bir daha can istəməz. Fikri yetməkdir nəzər qıl bülbülün gül vəslinə. Eşqini car eyləyər dünyaya pünhan istəməz. Aç bəsirət çeşmini bir bax bu fani güzgüyə. Üst bütün nöqsan içində kimsə nöqsan istəməz. Canı candan, yarı yardan eyləyən dünya üçün nağləb-ü əfqan ilə bir böylə üsyan istəməz. Cümlə dərdin çarəsi bir xaliqin hökmündədir. Ol hidayət qismət olsa qeyri loğman istəməz. Hər iki aləmdə birdir şahı eşqin. Fəhm edib laməkandır. Ol səbəbdən nasir ünvan istəməz. Yazım bitdi, ömür 4 fəsildi. Yazım bitdi, yayım getdi, payız ötdü nəhayətdən. Fəqət öndə qışım gözlər, nə gördüm bu səyahətdən? Ağılla his savaşında girincəm xeyli müddətdir. Görən qalib gələr hansı çıxar sağ bu ədavətdən? Çox aldatdı bu şairlik, məni hissimdə fırlatdı. Qaçıb qurtul deyər ağlım bu 5 günlük səfalətdən.
gəlib dünyanı seyr etdim. Nələr gördüm, nələr yarəm. İçimdən bir nəvasızlar, darıldım bu ətalətdən. Uzaqlaşdıqca göz nurdan, qulaq səsdən, ağız dişdən, saçım başdan düşər bir-bir, nə qaldı bu vilayətdə? Qəfəsdən qurtulan quş tək, uçan ruh tərki can istər, bezib zinhara gəlmişdir, fərar eylər bu qürbətdən. Sən əzəl qafirsən, ey nasir, nə qədri gör günahını var. Bəs eylər bircəsi, Adəm qovulsun bir də cənnətdən. Küllü kainat zərrələrin vəhdətidir. Zərrələrdən bərqərar olmuş, olanlar axır əqdəm zərrədir. Varlığı tərkib edən hər zərrənin bətnindəki cəm zərrədir. Zər yaratmış zərrəni dörd ünsürə bir zərrədə vermiş qərar zərrədir su, zərrədir od, zərrədir torpaq, hava həm zərrədir. Əhli təqvanı yaratmış zərgər-ü məna kimi zərvan özü, bu yəqindir xaliqə, əlbəttə 18 min aləm zərrədir. Küllü rəhmətdən azalmaz zərrəcik, leysan ola 100 min sənə. Bir ləçək üstündə ümmanlar sanarsan, misli şəbnən zərrədir. Yolla hərdən ruhunu, meyraz edib göylərdə alsın dərsini, dövrədən səyyarələr, şəmsü, qəmər, bir nisbət-i şəm zərrədir. Küfr edibdir nur ilə nisbətdə bulmuş nəsnəni hər bir güruh, cənnət içirə abi heyvan, abi kövsər, abi zəmzəm zərrədir. Vay o gündə nasirə, uqbada hər kim müqtəla məhkub olar. Fani dünyada, fəna mülkündəki cövr-ü cəfa, qəm zərrədir. Ömür yaydan çıxan oxdur, əcəldir sonda amud. Əcəl səddin aşan yoxdur, laf olsun ərşə meyrat. Əcəl başdan olan olmaz yazılmış lövhün üstündə, yazan postsa pozar, lakin bunun onsuz yox ilqat. Hər anda küllü ayət var, işarət eylər uqbadan. Görəndən görməyən çoxdur, baxır dünyaya qeybad. Dağılmış cənnət-i cəmşid, toz olmuş keylərin təxti, nəzər sal bir Süleymana, kimin qalmış qızıl tac? Mələklərdən gözəl canlar dəmində payimal oldu, qocaldıqca həmən şüxdür, əcəb dünyadır ey hacı. Ürək hissə yaranmış qul, əsiri nəfsi ifnayıq, gələn acdır, gedən toxdur, çəkib şeytan alar bacı. Nə yaxşı gördü xar etdi, yamanla müttəfiq oldu, nahaqdan soylu nasir tək, nə qədri haqlıdır bacı. Kərvan Cəmolu bey dost, sərbanı çağır gəlsin. Kərvan cəm olub, ey dost, sərmanı çağır gəlsin, eşq əhlinə xalikdən fərmanı çağır gəlsin. Yanmaqlığı amada pərvanələrin cismi, yandır şəmi car eylə ünvanı çağır gəlsin. Şairlərə şuur ilə çal zəngi qəzəl təblin, zəng eyləməyə cümlə irfanı çağır gəlsin. Söz xilqətə xalikdən bir lütfi inayətdir. Sözlərlə dəva eylər, loğmanı çağır gəlsin. Yazmış adını başdan övraq-ı məhəbbətdə, bidar ilə, Adəmlə, Həvvanı çağır gəlsin. Söndər fələyin çərxin, uşşaqı yetir vəslə, Məcnunə xəbər yolla, Leylanı çağır gəlsin. Haqq adlı şəmin nuru salsın bizə də şöylə, Haqq eşqinə nasir tək, Qurbanı çağır gəlsin. Eşq olub gülşah, qılıb aləmdə bir bərqanə. Qəm məni tənha buraxmaz, şəm necə pərvanəni. Eşq odur ki, yetməsin dünyada aşiq məşuqa.
Qeys məcnun oldu ki, görk eylədi divanını. Dəhri dərya eyləyib, qərq eyləyər dəryasına. Kim ki qəvvas olmasa fət eyləməz dürdanəni. Çoxları dünyaya uydu, tərki peyman eylədi. Əhdinə sadiq yarattı əslihət fərzanəni. Cahilə yetməz olur Allahu Əkbər nəşəsi. Eşq oyatmaz məstidən məst etdiyi məstanəni. Haqqı görmək sidq ilə qismət olarsa aşiqə, ömrədə bir ləhzə qoymaz, yandırar bütxanəni. Mən də gəldim bir ömür şeytan ilə cəng etməyə. Bil ki, Nasir, haqq özü hifz eyləyir fərzadədir. Haqqdan qoşulub mən də bu zəvvara gəlmişəm. Mənsur tək ənəlhaq deyərək dara gəlmişəm. Eşq imtihanıdır bu ömür mülkü fanidə. Qalu bəlada söz verib mən yara gəlmişəm. Eşqin cəfabı, dərdü, bəlasındadır şəfa. Aşiq deyil o kəs ki deyir, zara gəlmişəm. Dünya evi nəmrudların mancanağıdır. İbrahim olub yanmaq üçün nara gəlmişəm. Bülbül kimi ahu nəvanı məndə gözləm. Nasir bilir ki, vadi idbara gəlmişəm. Möhnətin qəsrində seyran eylərəm. Aləmi səbrimdə heyran eylərəm. Qurrələnmə məhbəsinlə, ey dəni gün gələr kim anı viran eylərəm. Can içində ruhu gəzmək cəhlidir. Canıdır ruhumda pünhan eylərəm. Zülmətindən qaçmaram cahillərin. Zülməti nurumda əlvan eylərəm. Çeşmi həq, lisanı həq, bir xilqətəm. Qıldığın hər dövrü dastan eylərəm. Göz açandan tabutun çinlindədir. Müşkülün fövqündə cövlan eylərəm. Nasirəm, haqq yolunda sakinəm. Ta ölümcə haqqı ünvan eylərəm. Açdığım hər çeşməni xəlqim görüb kür eylədi. Cəhli nadan ruhumu bezdirdi, rəncur eylədi. Ləfzə ləfzə, ləhzə ləhzə, zərrə zərrə doğradı. Xaməni sındırdı, sənətkarı buldur eylədi. Babi rəhmət yandıranlar ləşkəri tuğyan edir. Tar nurə həmlə çəkdi, zülm ilə zur eylədi. Yandıran kimdir, yanan kimdir, təfavüt bilmədi. Oğrunu doğru bilib pərvanəni mur eylədi. Yandı həllac, nəsimi, yandı babək, yandı bab. Sonradan min nalə çəkdi, hər birin tur eylədi. Mən ənəlhəq məktəbində haqqıdan dərs istədim. Şükür ola, xaliq məni tüllabi mənsur eylədi. Yox nicati mütləqa ol kimsənin, mütləq bilir. İblisin kim şeypurun israf ilə sur eylədi. Verdi Nasir dərdini ariflərin fitvasına. Vay o gündən arıya divanı qurqur eylədi. Qurqur arıyan quşdur. Arıyan quşa deyərlər, arı üçün hakim ol, mühakim el ol. Bədbəxtçilik bundadır. Ya Rəbb, bu fəna mülkü mənə gör nələr etdi. Dörd dövrəmi qəm, hücrəmi viranələr etdi. Ruhum bədənimdə alışıb şəm kimi yandı, pərvanələrim qəmlər olub, həmlələr etdi. Bayquşların avazına bəh-bəh dedi dünya, bülbüllər üçün dar qəfəsi xanələr etdi. Canan külümü sürmə kimi gözqaşa çəkdi, aləmdə qələm görməyən əfsanələr etdi. Nasir, sənə divana deyən kəslərə söylə, haqq eşqinə de, neylədi divanələr etdi. Naşılar, nakişilər dəhri dəyərdən saldı. Kişilik adda çoxunda quru bir ad qaldı. Bu da bir dövrü zamandır, bitəcək vaxtında. Nə keyin səltənəti, nə təxti qubad qaldı. Çox ənəlhəq deyən oldu, dediyi küfr oldu. Tarixə həkk olaraq bir neçə ustad qaldı. Özünü ovçu sananlar ova döndü axır. Bəşər ov, dəhr tələ. Haqq gözü səyyad qaldı.
Əli Nasir, sənə təbin dedi yaz, rəsm eylə. Boşa ömr eyləyən hər kimsədən heç dad var. Şair zamanəsinin, bayaq dedim, həqiqət aynasıdır. Nə yazıqlar ki, özlərini o aynada düzəltmək əvəzində vurub aynanı sındırırlar. Bu, bəşərin faciəsidir. Hələ ki, var. Və saray şairlərinə sözümü demişəm. Allah şairləri ona görə bu istedadı verib ki, insanlara sözdən bal, elə bil ki, bu şandır, varaq, varağa bal yıxsınlar o şana. Amma o saray şairləri özlərinə yal yığırlar. Ey saray şairləri, sizdən həqiqətdə dəyanət görmədim. Əyri gördüm, cərgənizdə bircə doğru, bircə babət görmədim. Şairi xaliq yaratmış bal tuta sözdən bəşər övladına, yal yığırsız daima, çün sizdə mən baldan əlamət görmədim. Fitvanızla soydular həq söyləyən aşiqləri, ey canilər, mən cahanda bundan əskik, bundan idbar bir xəyanət görmədim. Əlhəzər, min əlhəzər sizlərdən, ey mənfur saray bayquşları, çün cinayət dəftərində bundan ağır, bundan idbar bir cinayət görmədim. Susturar mı ey gədalər cənnətin bülbüllərin bayquş səsi? Nasirə, mən Tanrıdan nakəslərə lütfi inayət görmədim. Qalmaz idim dəhridə, haqq adlı ol, yar olmasa. Yanmağın mənası yoxdur, yar həmkar olmasa. Arif-i ürfan deməz, kim nur ilə nar eynidir. Xar edərdi üçün xəlili, nar özü xar olmasa. Torpağa axmaqda hər şey, bir fəqət oddan səva. Olmaz idi yandıran odda bu israr olmasa. Yanmış idi öz odunda bəlkə şeytani rəzim, iblisi dəstəkləyən bu əhli inkar olmasa. Nara yandırmaq yazılmış nurə rəhmani rəhim. Kimsə yanmazdı cəhənnəmdə günahkar olmasa. Şairi məhkub edən bir şah gədadır, şübhəsiz. Hər fəsad eylər o. Şib otur, şib ona. Şükür bayod var da, davardar jön. Tar bədə, həşk bədə, sənami müjön. Quşadun ərəxən bə sənami qəv. Bot da az əqil bin, sinim əbi nəv. Deşminun daşa bin şavi və jinsə, İlasta ıştanır rabi və pensə. Qırda bin modiyun amuxtə mirdun, Bino bin o pegət eqor pegordun. Çıqo dəparçiyə çı şavi pardun, Emən deşminisə çı qırdı qırdun. Egniye və bandun, hay bəjan bəjan, Bu ozut kardır o qatın bə kujan. İt onu qəyəmir, it onu qasqil, De səun qar da bin jobızın hilhi. İspandiyon dışta asbad asta, çı deşmeni roğun navoda basta. Deşemşi dəvə də bana alafi, qadüstü asbun deşmeni safi. Rüşatır it onu, girin it onu, rüşnavun it onu, zarin it onu. Votdan qasıb kurun, bacı nəmandun, deşmeni qabb bu midya bandun. Səhətə peşdü ki, çıqas biləşqər, bit də cümah olur, rına cümbasa. Vətən ki, azizi, vətən çəşini, ki, milləti mərdun əsək parçini. Bin düşün, onuş basta bən navu, dəşməni rost qardı dostum bəhavu. Dəyən çəmə bunu cangun uraxay, vətən ki, dəşmənun dostu pərəxay. Bin düşü, quşadun çəşun pürbəhan, sənumi uruxni bəvrədə sıxan. Bəji eləşqə bi hərdənun bukun, Handa bi bevədə dir kalı şükun. Hani ku qom babi quşadun səun, Hani ku qom babi quşadun səun, Əştin şim bəştəkə oma hamsiyon. Kəjinən şəbə han qədə itona, Səbarzən səş nüə bə boluşquna. Əşəvi hanada çiçik növindi, Əvş hanu pekay, Çı sükun hamdı. Oraxa davarda soru zımsdun,
Müəddi kardı da zarbun parastun. Müəid kardı da zarbun parastun. Diyun artobunun jay jay ınsalun. Boşnedan babandi saysa şumbalun. Vottan ha suada boşnan kulun. Vodan ba otaşı xeyzoni balun. Vaşay suuna da şamba haft kulun. Binokay atrovaş hırdanun yolun. Bino be baştımun otaşı sape. Ha otaşı avaş jogu votta be. Ön şamba vul o şamba. Bavaş hakul ço şamba. Say sadujum babaşu, daladujum babaşu. Ön şamba vul vo şamba. Bavaş hakul kul şamba. Bavaş hakul ço şamba. Say sadujum babaşu, daladujum babaşu. Ön şamba vul o şamba. Bavaş hakul ço şamba. Say sadujum babaşu, daladujum babaşu. Ön şamba havo şamba. Bavaş hakul ço şamba. Say sadujum babaşu, daladujum babaşu. Ço şamba ba ço şamba. Bavaş hakul ço şamba. Bavaş bana hu haşi. Vol davost ba dom başi. Baba dunyo nu haşi. Ya badan nu haşi. Baba hay egni di peyne sada. Ka sütte, sütteden her danun kada. Çku masajim, çe barzi sabarz. Rostli şeştanız baka anatars. Şodu şayıştan batında otaş. Korpun üç bekardı sütakay kukhaş. Divojun mut mondin baçay bahına. Sabarzış ne sütay a otaş kona. Bavrada di sıpriş umerdan ume. Habaştay hırdanın perokun kome. Var şunu sabar sıprişi tonu. Sabar çay novada neşte bazunu. Sıprişi rostadas noşe baçay sa. O چه ها دیوژون گوش بدن اسا خدو چه اتشی سوته حکمش حکمش سای اتروپا بوتن چریوکو بای چریوکو بای سبارز بوتکس نبه چریوکو سبارز اتروپارد اتروپادری به ام بایون با ماهو پش به رغ برا با ها دی جو جوره رسای انسوا بوتبین پیدو با ایلا نوپرس کارده دا اتشی هموش چای نفس پیوات داده داستی دو ووت دا کالی بلوش بارزی ادا من دا بحالی بودتن با ای هاردن ایگل گو هاردا ایگل پسی پوست و کلو سکاردا کالیون ووت دا بین روش کاردا شوی دا داستی گتی دا یولا رو ناوی رسای اتروپانون با باند دوونون چی چون پنو سخته سخانانونون گرده بام با بارزی ها جو جوونون، ها جو جوونون ماندن بو جیماشکای اتروپا تونو. روش بروش وی بده اتروپا داسته، او دوون بایتی پیمون دباسته. اشتا داردی بوتی امیدن دیون، سایدن مسلحاتون، روستا رو ریون. اشتا باخشا سایده کی وارده زیون، ظلم کارده ده بو بخلقی کیون. چه میدیا پرچمش روست که سایسا، محولی، ای جو به واردشی بسا روشی چه پن سای که اومین حفظلا هوفرد هوسونی با اتروپا که همون واردشی نوشویا خبا پن سده ظلمکه داستا پیدو با شب روش محولی دیون گارده دن کفشن و دیوژی گالون بارده دن همون چه هیچ کسی بوتای مستنی سایدن دیوژون که چوون هستنی شوی این امیده با دیون داشتن باردهی بارده دن، کشتهی کشتن. چکو ام بایونش اتروپا مسای، جو بزن زارده حال رژی بسا ای. بو غیزی گواده زبونش تکای. خوان مورا با بسوی بکای. با هتا اجدهو تک جایدن مورون. پش تپور به ابنی با دارا مارون. ها ملت اشتا سای دین کارده رژی، چای وطن چای دوست و پشت ما بجی صدوشکای سر دوستون همه با ایورا بوشو حوزده ببن شدمون باورا بیواجون نوشارون خوا بگتون چما لشکری زو
çörücü çatın. Çama parçam ise başı da haşi, şari basütümün de hu otaşı. Ama abrimun tasodi rağı, bu da hiç kes ne hu, hiç kesi haki. Isat hamma boşan bahıtan çok çok, anahut roşakas raba be haluk. Sıv çi lala sadu rayada çakçak, bu an gırda buban batıba lapak. Kaşık bilgiliş vugandı kavyon dümü, o çi gırda bubun bacanga hamu. Gırd baka ba ico ki ağılmandun, hırd baka de ağlı zü yola bandun. Çıkı ışla botay rosnici basa, ışlan daru gıniye ba osnağun ka. Da şoy şoy baçay nab beşin osnağun, درست حوزو با به اچه بوتا کن نوا بان اصلاحون چکیه وادا با اصلاحون سپه روشنه دمتا آتروپا شمشون پگت دا نوی دا شمشون روشنه دا بروسکی دویده چوب باگا مشکای شمشون اخون گوز اشکای اصناغون بناشده بون سزوون اشکارده اید اصناغون اصا به چغنو با جانگمیون Çok oba maydoni yine sarasay, bince sipricon naştan deresay. Huzaran, humanan, humerden yun, açay roy baçaşin, piya kaviyun. Davar, davar de peman de nezba otaşi, kudoku orzuş kay babun ruhaşi. Jokarde vaxt oma kandımi cavi, şamanım gırdak ha ave de şavi. Vottan Başlı o ve çi başlı havu, yolun masluatun, yolun haydı bu. Ömrüş, ehtocadan pensa toluşun, ba mahul, ba mahul dafırsan co mahulucun. Mahuli be saybun, be soyb zaneden, ba daş çi çomida pevişkiniden. Şeşi dakriye da çi gıyon, gıyon rıştan, haki barpo kayro şedamun maştan. حالا دیا کمون کین اخون اخون اصلاحون حضدو کار چما اصناغون چکو گوشتون دوی بچه بوتایون هومردی میونش میجونش رفت کارده گونگون بایش دیا کارده چسای کو بپو گاست بی تادی کارداش کی با ان خوون کاوی تولوشیه ده با زادگانی بابوتن کاوی زردشتی دوری که اومده کاوی ماگی ایلانو من کاوی یعنی آموخته یعنی آقلمان دنیو درست کالی با شغولی هارد بده بحه دگل آسمو بغند امتون سه این خواه درست دامه به همان حسون دشته دستون چورا همان Bımada ozuvun umay huzaran. Rostvotta davun ba çama hufaran. Ama az boteden pensayon ıştan, pensayon ıştan davun bacan beşün, avonik ıştan. Damanan be bazne jogu gırgazu, ama hu buştar o babamın huzdu. Ziyoda rıknu be humir bımada, huzari sıkanış hoşlu nimada. اشت دیش کارد با نشتکسون دا وانگی وطشه هم با بماسون دشمن پیدو بابو پینسه دا اگم ماشتا با جین ساون او بکا قدم دشمن چنم موره اجداهو بانی اچای سهرد کارده جزوی ابانی ایو جگو جگو کارده چه لازیم آزان چه اتروپا ده فکری روزیم سیو آز پیدمی باشم بودم که ام داستون دروز ات که یعنی داستون بود میخو هفت سا سی میسرای بچه گروش شما ها او بگنیون من شما نه به پیده پیدمی به ای باشم آن دا مثلا شی باهمدم پیدمی که کتو بکم کتو بکم کرت بکم توشی بودن پش ای اتروپا شده وای اونی İberu esti, açay tonu vajiyeden ruy pen tarafa da hamba zon,
Bağ tərəfə də hamma zən. Bağ tərəfə də hamma zən, yəni hamma jenin avun. Bu tərəfə də hamma zon, yəni hamma merdin. Avun umedən ha nə manqada, iru, iru, iberu ada, iberu kanu ada, ibedən, semang mandan, zandayı zanda, semang şıt doyda, peşo, zon doydan, ba, hamma zon, Künon pegatdan da hammazan, bardan. Avun ba toluşi peynasa, hücum şun karda, çavun molu malun bardan. A hamına hammazon. Ba atrofa botlanır mi, amukta merdun gerde karda, maslahat karda, şeda bay. Şeda, ba hammazon hücum kaşıda avuni asir karda. Asir karda, peşu, ilgle bavunu tala, okuduyda ve hamma zanun ru. Hamma zon ilgile var da şu uygatta atrofa da da şavi avun uygatta bay vay şambal şambalun su boşuna da hiç kesen ışta askarın kuvvet uygattani kanu ada gatte da kanu kanu yola daire gatte da. Avun umidansa çamutuna avun uzut bakan avuniyen dağında da daire asil karda. Peşu babam otta şımanı akışlıyım, da şımanım koyunu. Ama ilgile şartım istiyor. Çe hamazani rahbar ki ilajen başta. Babam ise Amazon mutlan. Merdun çoş iyi bin, jenun çoş. Nab manga da ibe de bin, semang ağlı yuva da bin, ivre da jide de bin, icle job de bin. Künun hamazan barda bi, mutmelada. Asa dimali, Vota da ki ba hamazani, düşmanım koyni. Şmani vadoydam, ancak ile şartım isti. Yedon vay. Ama şuma zanı bedeni, çemi pakiye, çay pakiye. Şuma çiç, çiç kardın şuma. Şuma aile bakardım, hızun. Yani ilgile mer çay ile jeni. Bajiyon, avludan bazı çay pakiye moki. Avludan bunu rozi beden. Hami hamazani rahbar, ajim, sarkarda. Bu taki başta bu çok iyi az. Piyedemi batı çılgıla can karda kine bıdan. Can gavar ine bıdan. Bu tala diyak amun, avun can kardan atrofa bindez ha amun şu can gavar in. Bu da harozim bana. Bu şu avun vajiyeden düstiyeti de bastan deyendi. An can gavar ekinin maksat meslemi bu tam. Avun ip var da. Taşta. Peşo ilk aran bindeki Magdoni İskender çağını hücumuşka dara safi. Aman ordu fegatta şeda. Dara da bir maslahat kordu bu da boy bağımı kumak bıka. İşte satrapiya ulamın laşkari gırda kordu şeda. Şeda ön kinonla barda. Şeda bay şu İskenderi ordu Rosta tarafı Jai'de Rosta tarafı çapını da. Amuna şu İskenderi tarihçiye ne başlayacak? Şu atrofa laşkar İbaret ve Kaspiyon ku Kadusyon ku. Kaspiyon jinet oluşun, Kadusyon bandit oluşun. Astrabon ne başta ki? Kadusyon bana kentavr ibin, kentavr. Baçabun maydun daşı mümkün ne be? Jogu ki binde İskender Nova da bede. Açı Rus'ta çapa amun Jai'dan çapınıdan İskender bindeza Rosta taraf şeda. Bana da dağra vit de. Dağra noyda çesafı. Raşkari noyda vit de. İskender hani çımın dümogardani. Vodda ki çım mahulü sahipe gatım. Besa ajdahu çiçi. Besa ajdahu mora mabuş bahani. Saj niye hu badan yani. Ev yeme. Ama bahçe kuruş. Şeda dağra hani de dara meşgul bede. Merkezi gitti. Ama onun binden dara biti. Atrofa binden hayvana tışkaya. O kadar da başta satrapiye. Peşu. Şu var bir bahamdayım. Çek yumur şu var bir bahamdayım. Laşkaron nava ben ürüş. Ürüşü çasay. Oman bağırbilik kavgamel rasay. Hemen din dinbedim rüj Japona'da. Tamam din hozu ve hadde tonada. Rüji peşimeji tasbay barka can, rost ve asbaşiva can, can gakaun bank.
Bakı oxqınıya, Bakı neyzə baş, Çiki ləng bəriyə baş, Çiki əqinə çar. Co babı deşəvi atrofal aşkar, Co babı deşəvi atrofal aşkar, Ba deşməni peşti, Dajan da be nəştər. Bana boşu vay kastiyon oxun, Rübe huşi safi, Mağdonu jon xun. Kadusi aspun, jobzun çahavu, Emen çavun safi, bana siyobu. Rostu sakun, jayda, çapu albunun, Mağdonuji saun, kandıma donun. İskender laşkari çınavu borda, Kavaşli peştunu şıkasli harda. Çoşakun vığandı bana atrufa, çınavu havani, ba dara çiçme. Çoşakun umen barlaşkari dela, bu çünü kodumun maydunu vita. Çoşakun umen barlaşkari dela, dara hemen kodumun içenli. Bu çünü kodumun maydunu tıla. Atrufa ınmasay kulüp besiyo. Bu çü ugardamun, şedamun çeyo. Oğardı de şavi av başta mahul. Çan rüş holuş ne be? Babe bark be hol. Kırkıyol karda be çan rüş bedaşta. İrücen masaj et dağra şun kışta. Sadoş koy mahuli sıfırışın hama. Bu çı dağra marda. Çi çamun ama. Çıkı bu gördünamun deşmeni şari. Rüş barış ve beda rüş İskenderi. Açay canga kaun müjnese beyin. Kali dama bayon, ısatan day. Sıfışın ın bayon nüfegat kardı. O çünü can bana ziyon baba. Ve dara zün nebi, ağlış bana bay. Çama ko üstleti edaşlı ile. Bu şamun ivrede paçay bindimun. Bu bindu amanan bayit daşmen nimun. Atrofa zında be sıfışın etay. Ave ba hufari votaj, votaj mi votaj? Hufari sağal be, şab zine ku, gızıl vajlı da be çi hazine ku. Maştanay atrofa deşte sifrişon, şen be de İskenderi bakan vindemun. Atrofa odamın çukut çoğdu jay, İskender bu pegin çay sara umay. Piyedeş be rabu bu, çi koyku hali, çi çoğdu dıla da, با چشم یالی در داستای سپریشی اطروفان اوائی خلچه صفه نشتین او مکسون دایی بینو به وطوشی بینو به گفگف که صحبت درست چه که انشه چپ چپ اسکندر اوما به ایو به نهو اطروفه هیسشکای وحشی ری خونه خو او چه مو وحشی می که شما سیون سرفون اوانده بون با چودو میون جوبزون اسکندرسون بکای چولی کو اطروفا خبرش دو یسای دلی کو با هوفری شده بود ها بابا بود بیون نافتاونی با همون میده غزلا سینی ادا باشونه میون ویروسکی دویده به آمبرون سفون چه میون ویروسکه با چودو وقته اسکندری ایگله بیبش بگت Bardışı başla kalk, piyaşı gıç çay, nınıştı ben miyve dondum istacay. O çıba atrofa, ım çücül büfü. Ömi puha koyru, çiç mi kaybakı? Saati yok gıçımca, bımi çan tonu, bımi düşkedeni çımı dondunu. Atrofa bımadın nam nam istaray. Ruhak dondunun kukardı da jgeray. Ve piyay, beymanı, canga kakiye. به پیای به منو جانگکه کیه؟ کالی همه جانگون بو دولتی موجود بومی رو جانگدش بومی رو جانگدش تنم ام میوون غزل رو بوتو سخته من اسکندر جو بزن هانو پی لارزای رست به سپو مانده خریکو لارزای بو چه هست بیریش منی رست درست چمو جانگ بایرونی منی چوک سرست کن محولون زیدون ظلم کرددن اوجیز محولی مولی بارددن چمه جان انسانون بو ای کرده روی با ایگل پرچمی سوغنه بارده روی پی نمه حق اشتا ورا بستنو زیدو چه اوجیزی حقی نستنو فاتروفا بود چه
Жогу бу повод, че хақи болғанда бочи карде фуд. Ашты жанга каун сүті авеста. Авхуду бамахун болғанда веста. Искандар бумада шей ба фиккадай, бочи че койку хабаш ба ни чай. Айан пешу маса хамуна газу, ба кой карда касун дуаше джазу. Атрофа хош умайд бачай бубутай, Жо бұд дәтенімін, аманан десай. Бавада бұ махол ты вей хашумаш, шаманан фик өмей, бұ бұд дән ю хаш. Шама сұханон күм мабынор, мабынор өзі, ұсатан бұй бұнышт бахамын рузі. Че сұханон бапешт, хырыш табарды, Искандар баннышта бұра оғарды. Патмонын құракон сүрфаса барды, همه بینوشون که ایورده هارده پش هارده اطروفا صدوش که هوفر با چه زنون بیا رابا چودوه با چه زنون بیا رابا چودوه بماندون چه چودوه ده دباده جانگه هنک بکن ایو دیانده هارده با پشت بشین اوون با بتون اسکندری بینده جانگه که زنون خباش ده اون چی چه اون جانگه کن کی Atrofa bot şey, sana bakşişim. Botunu vardı mı? Sağ cangı yazan, ve hazır cangaka merdi zübuma. Isat ıştı koyu, ın bakşişi say, İskender'i diyen bama da sıray. Çavun düstiyatı dayan binobe, İskender'i zanun pegat şey. Bastan oma. İyo dostunu bastıdam inşallah. دمیان انی بشما عذیت عدنیم چما هاندایون اوژنن داشتا قلبی چاشی داشتا قلبی گوشی داشتا قلبی تاوزه دا بکشن چما دلدوجون که رشتا با ام میسران بچما زحمتی حیفیتیم بو بو بامو بابولاتیم بو از پیدم که شما امی با درسی حزم بکن باستان اما کیون اومان کیون شنین چچون بابین چچون بنین کی بود دستی بابی زمین عمر کامه به نو تمین تاریخی ریز جلا جویا زمانی اوش دستویا فرسوی اچه رو ریا فسک بنا تلا رویا هزو سرون دگار دشه وی اسکندرون مار دشه گاردش همونه گاردشه کی هار دشه کی بار دشه ها دون زنده کم دوی دونه چاو بابه ها دوی دونن بزن بابه چکی سونه ها فرزندن ها انسونه روف ایتونو روش ایتونو شب ایتونو چارده دن امرید تووی جون چاون خسنه با انو پارزنه دن بنا اووی چشمونو اون باشده بایش چو کورو با کورشه داشت تایبه پوریش پوربتایش دشه گابا جورشه داشت اشته بومون باید بیا اشته ریشه بغاندوسا اشته دولت خونجوسیا هنه بکای گاس بویسا زردوست بومو چشم بروی اوکا چشم سروست ببی آتروپوه گوش بروی اچای حقیت درست ببی روست بکا اشته بانگیتو بوشته حقی زکا بجان بکه گی و کتانگی تو بنا آوون چکه بجن با بمسون با بمسون اشته صدو کیون باتو بشن غنین بارش چمون چپا ادو بود میدیا خوان منی اشته پرچمی روست بکه پرپو ببا ببو اتروپاتون اشته جانگ تالو تکه بود آزیم اتروپاسون اصلا سکشته بودم دمیان اروخون دارم ایلوش باشه روف چطونو جون باپخه روف باپاره روف باشه چه بابون تونو چوکه عمل اچای پاره گرده بابین روفون ایو خبا بستن چی چه کارده اما بوتو اوهاشده یو چی چه هاشده چی چه بار اوفایه بو امونتون چیچم وطن چیچم زبون سیو دیمون زبون کتون
Çiç bavotun, arıc bavun. Çiç bavotun, arıc bavun. Xaba saydam aşıma ku. Çiç bavotun, arıc bavun. O zaten piyedamı şumaru ile şuma ahvolum ve xarokka yağın. Piyedamı ile şumaru dilavu mahni bahandım. Şuma ahvoli bavara uğurdunum. Şuma ahvol bu da çok bu. De çok ahvoli bu ciyan bu mondan ba salumati ba vatani ba ina zavoni xidmat bakan. Ha dilavu bo Gilavo, gilavo, boy, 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 boy. Nana loy loy, gilavo, boy, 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 boy. Gilavo, gilavo, boy, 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 boy. Tolashi hay, gilavo, boy, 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 boy. Khabamonni vatani marz chatun vatani ku. Pukam yavra sütay tovne da yaram coniku Pıgın avun daramun çıt olaşın osmoniku Pıjan avun şülisa tıt olaşın veyzalabu Pıjan avun şülisa tıt olaşın veyzalabu Gilavu ha gilavu boy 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 Nana loy loy gilavu Boy, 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 boy. Gilavo, ha, gilavo. Boy, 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 boy. Tolaşı, hay, gilavo. Boy, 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 boy. Bir yaşam dermanı Rizvan şahari barzasa da Niye çı ostora çı namini çı haşt barito Bıka masula masali fumanit xabado Gilavu vazilavu ay vatani hoş gilavu Gilavu vazilavu ay vatani hoş gilavu Gilavu ha gilavu boy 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 Nana lay lay gilavu boy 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 Gönede Hazri Piyo Apozi vardı ujanan Toluşi orzu doğun zizon ekarda ujanan Vatani Osmani avun siyo karda ujanan Tenevuşi Hazri Baka bu toluşi vay gilavu Tenevuşi Hazri Baka bu toluşi vay gilavu Gilavu ha gilavu Boy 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 Nana loy loy gilavu Boy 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 Gilavu ha gilavu Boy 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 Nana loy loy gilavu Boy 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 boy